yetirin. Səmanın rənginə diqqət yetirin. Biz parlaqlığın rəngini belə görürük. Çünki həyat sevərik. Paşa Holding şirkətlər qrupuna daxil olan Paşa Həyat Sığorta Açıq Səhmdar Cəmiyyəti 2010-cu ilin noyabr ayında Vergilər Nazirliyində dövlət qeydiyyatına alındıqdan sonra fəaliyyətə başlayır. 2011-ci ilin fevral ayından isə Maliyyə Nazirliyinin lisensiyası əsasında həyat sığortası üzrə xidmətlərin həyata keçirilməsi istiqamətində fəaliyyət göstərir. 2008-ci il mart ayında qəbul olmuş yeni sığorta fəaliyyəti haqqında qanun tələb elədi ki, Azərbaycanlı sığorta şirkətləri bütün dünyada olduğu kimi həyat sığorta və qeyri-həyat sığorta şirkətlərinə bölünsün. Bundan sonra zəruriyyət yarandı ki, Azərbaycanda bu şirkətlər yaransın. Deməli, yaranan həmən dövrdən bəzi şirkətlər, artıq qeyri-həyatla məşğul şirkətlər öz profillərini dəyişərək həyat sığortası profilinə çöndülər. Amma Paşa Həyat Sığorta şirkəti isə yeni qanunvericilik yaranandan sonra yaranan birinci həyat sığorta şirkətidir. Nizamnamə kapitalına görə şirkətimiz birinci yerdə durur həyat sığorta şirkətləri içərisində. Paşa Həyat Sığorta Azərbaycanda yeni sığorta qanunvericiliyi qüvvəyə minəndən sonra yaranan ilk sığorta şirkətidir. Bu, nizamnamə kapitalı 7 milyon manat təşkil edən Paşa Həyat Sığortanın sözü gedən sahədə fəaliyyət göstərən və xidmətlərini təklif edən həyat sığortası şirkətləri arasında birinci yerdə dayanmasını təmin edir. Biz Paşa Həyat Sığorta ASAC-ı Azərbaycan Respublikanın qanunvericiliyinə uyğun olaraq öz vəsaitlərimizi müxtəlif vasitələrlə investisiyaya yerləşdirməklə sərbəst maliyyə siyasətini həyata keçiririk. Əsas məqsədlərimizdən biri müştərilərimizin maliyyə təminatını yüksək səviyyədə saxlamaqdır. Paşa Həyatın maliyyə sabitliyinə görə müştərilərimiz bizimlə çalışmağa üstünlük verirlər. İnkişafın nəticəsi gərgin əmək, peşəkar kadr heyəti və davamlı səmərəli fəaliyyətdən qaynaqlanır. Paşa Həyat Sığorta dinamik inkişaf edən sığorta şirkəti olaraq, hal-hazırda sığorta siniflərinə dair hər bir müştərinin tələblərinə cavab verən xidmətləri təklif edir. Həyatın ölüm anından sığortası, həyatın yaşam sığortası, əmək qabiliyyətinin itirilməsi hallarından sığorta, sağalmaz xəstəliklərdən sığorta, istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta. İnkişaf davam edir və Paşa Həyat Sığorta 5 aylıq uğurlu fəaliyyətinin nəticəsi olaraq sığorta haqlarının yığınına görə ilk dördlüyə daxil olur. Şirkət 2011-ci ilin 1-ci rübü və may ayı ərzində 6 milyon 121 min manatdan çox sığorta haqqı toplayıb. Sığorta haqları əsasən istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta sinifi və kredit götürən şəxslərin həyat sığortası üzrə toplanıb. Bizim artıq 150 minə yaxın sığorta olanlarımız var və biz bu maliyyə sabitliyinin təmin edilməsi üçün yüksək səviyyədə risk menecmentinin aparılması və risklərin bir hissəsini yüksək reytingli xarici beynəlxalq təkrar sığorta şirkətlərində yerləşdirilməsində görürük. Və hal-hazırda bu yaxınlarda biz Qərbi Avropanın ən tanınmış şirkətindən, yüksək reytingli şirkətindən kontrakt bağladıq və bununla da müştərilərimiz etibarlı həyat sığorta təminatı əldə edə biləcəklər. Həyat sığortası ümumilikdə hər bir müştəri, hər bir sığorta olunanların yaxınları üçün nəzərdə tutulan sığorta növüdür. Və biz daimi çalışırıq ki, müştərilərimiz üçün yeni-yeni sığorta məhsulları, yeni-yeni sığorta proqramları hazırlayıq. Və bunların özləri də təbii ki, böyük risklər də var, həm investisiya siyasəti də var və s. Lakin bizdə əməliyyat blokunda yüksək ixtisaslı, beynəlxalq təcrübəyə malik kadrlar var, kadr korpusu mövcuddur və bunların sayəsində biz bunların hamısını idarə edirik. Paşa Həyat Sığorta peşəkar kadr siyasətinin formalaşması və davamlı fəaliyyət üçün xüsusi sistem həyata keçirir. Bu baxımdan şirkət Avropanın aparıcı təhsil müəssisələrində oxumuş və sığorta bazarında yetərli təcrübəyə malik, istedadlı gənclərdən ibarət kadr bazasına malikdir.
Həyat sığortası sinifi bazarında öz yerini möhkəmləndirmək məqsədi ilə Paşa Həyat Sığorta yaxın gələcəkdə yeni məhsulların buraxılmasını planlaşdırır və artıq bu istiqamət üzrə fəaliyyətini həyata keçirməyə başlayıb. Bir xəbərimiz də var. Sığorta risklərinin təkrar sığortası sahəsində Paşa Həyat Sığorta aparıcı təkrar sığorta şirkətləri ilə əməkdaşlıq edir. Bununla yanaşı şirkət TÜV Thüringen Beynəlxalq ISO 9001-2008 sertifikatına malikdir. Dünyada neft-qaz şirkəti kimi məşhur olan Azərbaycan Dövlət Neft Şirkəti öz işçilərini Paşa Həyat Sığorta şirkətində istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta etdirib. Azərbaycan Sığortaçılar Assosiasiyasının üzvü olan Paşa Həyat Sığorta daha iri şirkət olduğundan Dövlət Neft Şirkəti işçilərinin müvafiq sığortasını Paşa Həyata həvalə edib. Paşa Həyat həm də 2011-ci ilin aprel ayından etibarən Mərkəzi Bank yanında ipoteka fondunun müvəkkil agenti olub. Paşa Həyatla həyatınız etibarlı əllərdədir.